Mirzayev Hikmet İzzetoğlu, Polkovnik Leytenant. Cənab Ali Başkomandan, Polkovnik Mirzayev təhvilçilərimizə gəlmişdir. Təbrik edirəm. Sağ olun. Azərbaycan Respublikası Xalq Məsləhəti. Vətən müharibəsində, müqəddəs döyüşlərdə əsir qəhrəmanlıq, şücaət, rəşadət və yüksək peşəkarlıq nümunələri göstərərək xalqımıza böyük qələbənin sevincini yaşadan Müdafiə Nazirliyi xüsusi təyinatlı qüvvələrin hərbi qulluqçuları tribun önündən keçir. Üç qutudan ibarət parad heyətinə xüsusi təyinatlı qüvvələrin komandanı Vətən müharibəsi qəhrəmanı general leytenant Hikmət Mirzəyev başçılıq edir.